Oğul, torpağın yurd vətən olması üçün iki şərt lazımdır. Biri odur ki, bu torpağı gərək əkib becərəsən. O birisi odur ki, torpağı yağlardan qoruyasan. Kərbəlay, babam, babam, babam. Babam həqiqətən bir oğul idi. Babamın çox fəxrini idi. Özünə yaraşanı elədi yəni. Necə uşaq idi Vüqar? Vüqar çox yaxşı uşaq olub. Uşaq baxımından vətənpərvər, çox başqa cürə, tam başqa cürə uşaq olub da, çox vətənə bağlı, ağıllı, kəmallı, heç vaxtı məni incitməyib. Polad Həşimov generalımız şəhid olduqdan sonra Vüqar vətənə biraz da yəni bağlı olan insan oldu. Nə mənada? Yəni Vüqar dedi ki, o şərəfsiz erməni dığalarını biçəcəm gedib orada. Vüqar istəyinə çatdı. 18 yaşı tamam olan kimi iyul ayının 17-sində hərbi xidmətə yollandı. O getmədən əvvəl dostlarından, ətrafında olan hər kəsdən halallıq alaraq mənimlə fəxr edəcəksiniz deyib. Axırıncı dəfə əsgər getməmişdən əvvəl səs atdı. Dedi ki, inşallah 3-4 günə xidmətə gedirəm, özünüzdən müğayət olun, haqqınızı da halal edin. Ana, sənin başını uca eləyəcəm, sənə qoymayacaq, sən bir yerdə işləyəsən də, sənə həmişə öz yanımda, maşında gəzdirəcəm. Nə bilim, biz gəzməklərə çox gedəcəyik. Yəni, uşaqlığımız uşağın uşaq vaxtından əziyyətdə olub, atasız böyüyüb də. Atasızlıq Vüqarı yaşından tez böyüdüb. Ən böyük arzusu isə anasının başını uca etmək olub. Hər zaman anasına, mən səni işləməyə qoymayacam deyib, artıq rahat yaşayacaqsan və mənimlə fəxr edəcəksən deyərək, anasını əzizləyən Vüqar bu dəfə də sözündə durdu. Arzusu nəcə? Həmişə arzusu o idi ki, mən şəhid olacam. Mən Mübariz İbrahimovun yolunu gedəcəm. Uşaq vaxtından 5 yaşında, günlərin bir günüdür, mən belə, ana, mən şəhid olacam, atası da var. Dedim, ağzına bir dənə şeylə vurdum, demə elə şey. Yox, ana, mən şəhid olacam, mən bilirsən nə? Uşaqlara da gev deyib, aşağıda uşaqlar deyir, o arzusuna çatıb. Xala, o arzusuna çatıb, deyirəm, necə? Deyir ki, o deyirdi, mən şəhid olacam. 7-ci saat idi, hərbi dərsi idi. Hələ də yadımdadır. Oturmuşduq, sol tərəfimdə oturmuşdu, qarşımızda da İlham müəllim oturmuşdu. Söz düşdü əsgərlikdən, hərbidən söz düşəndə qayıtdı belə bir şey. Mən öndə dedim ki, mən də mahva olacam, xidmət eləyəcəm artıq. O da qayıtdı ki, mən də olacam. Amma mən elə bir şey eləyəcəm, İlqar da bayaq dedi. Mən elə bir şey eləyəcəm ki, hamınız mənlə fəxr eləyəsiniz. Şəhid olacağını hələ uşaq ikən hiss edən 18 yaşlı ürəyi böyük Vüqar bu arzusuna da çatıb. 2-ci Qarabağ savaşımızın 5-ci günündə Füzuli uğrunda gedən döyüşlərdə o uca zirvəyə, şəhidlik mərtəbəsinə ucalıb. Anasını gözü yaşlı qoysa da başını uca edib. İmamlarımıza qovuşum mənim balam, şəhid də olub. Mənim balam heç vaxtı ölməyib, ölməyəcək də, sağdır o. Mən balamla doğrudan da fəxr eləyirəm. Fəxr elədici balamdı, Vüqar başqa idi, tam başqa. Şəhidlik zirvəsinə ucaldı. O bizim başımızı uca elədi. Sağ olsun bizim ağlı baş komandan ona fəxri adı verdi. Vətən uğrunda döyüşlərdə şəhid olduğuna görə. Allah onun qəbrin nurla doldursun. Bəli, sən o saat da üzükdə Vüqarındır. Mən bayaq içəri girəndə diqqət elədim, sənin qolunda barmağındaydı. Ondan yadigar qalmışam. Vüqar əsgərliyə gedəndə Xətai bankomatın qarşısında onu qolundan çıxartdı, verdi mənə. Onu taxdım. Bu üzüyü də Kərbəladan ziyarətdən gətirib. Onu da həmişə üstümdə, yəni barmağımda gəzdirəm. Yəni sadəcə olaraq indi... Sadəcə olaraq, o mənim qardaşımdır, yəni, Vüqarı çox istəyirəm, həqiqətən. Vüqarın hətta telefonunu da mən işlədirəm indi. Vüqarı aidinə varsa, yəni çalışıram,
istifadə edim. Yəni Vüqar bizim fəxrimizdir, xan. Yəni biz siz necə o beynə milli nətər deyim, beynə necə salmışıq ki, məsələn bir nəfər bir yerə gələn deyirik getdi falan yerə. Yəni biz Vüqarı əsgər kimi xatırlayırıq, yəni evdə. Polad Həşimovun, Mübariz İbrahimovun və 1-ci Qarabağ müharibəsində Ağdam uğrunda gedən döyüşlərdə şəhid olan dayısının qisasını almaq arzusu ilə hərbi xidmətə yollanan Vüqar qısa hərbi qulluq dövründə seçilən əskərlərdən biri olub və hətta komandiri tərəfindən mükafatlandırılıb da. Ən böyük arzusu isə Qarabağın azad olunmasında iştirak etmək olub. Ona görə də döyüşlər başlayanda könüllü olaraq ön cəbhəyə getmək istəyib. 2 ay 10 gün əsgər idi, Vüqarın şəhidliyi xəbəri gəldi evimizə. Açıq sözə inanmadıq ki, yəni 2 ayın əsgəri, yəni özünü qabağa verib, yəni könüllü olaraq əsgər ola-ola könüllü qabağa vermə, yəni bu fərqli idi də, özünü ön cəbhəyə verib. Bayraqları bayraq edən üstündəki qandır. Torpaq əgər uğrunda ölən varsa vətəndir. Vətənin vüqarlı oğlu Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin 15 dekabr 2020-ci il tarixli sərəncamı ilə ölümündən sonra vətən uğrunda medalı ilə də tərtif edilib. Ruhun şad olsun şəhidim. Qanın yerdə qalmadı. Çünki biz geri döndük. Qarabağa geri döndük. Sizin sayənizdə geri döndük.